Qisasımızı düşməndən döyüş meydanında aldıq. Bu dəmir yumruq onların belini qırdı. Bugün alnımız açıqdır. Bugün yüzümüz gülür. Bugün başımız diktir. Və həmişə belə olacaq. Azərbaycan xalqı müzəffər xalq kimi əbədi yaşayacaq. Azərbaycan dövləti, qalib dövlət kimi əbədi yaşayacaq. Biz öz torpağımızdayıq, bu torpaqda möhkəm dayanmışıq və heç kim heç vaxt bu torpaqlardan bizi tərpədə bilmir. Azərbaycan xalqının tarixində elə günlər var ki, onlar bir millətin iradəsini, gücünü və birliyini əks etdirir. 8 noyabr Zəfər günü məhz belə bir gündür. 30 ilə yaxın işğal altında qalan torpaqlarımız şəhidlərimizin qanı, xalqımızın dözümü ilə yenidən azadlığına qovuşdu. 2020-ci ilin payızında Azərbaycan ordusu Ali Baş Komandan cənab İlham Əliyevin rəhbərliyi ilə 44 gün davam edən Vətən müharibəsində tarixi qələbə qazandı. Bu qələbə illərin səbir və inamının, milli birliyin, həmrəyliyin nəticəsidir. Bu qələbə, zəfər nəticəsində Azərbaycan Respublikasının ərazi bütövlüyü bərpa edildi. İşğal altında olan rayonlarımız azad olundu və uzun illərdən sonra doğma torpaqlarımızda yenidən şanlı bayrağımız ucaldıldı. Qarabağın tacı, Şuşanın azad edilməsi isə bu qələbənin zirvəsi oldu. 8 noyabr 2020-ci ildə üçrəngli Azərbaycan bayrağı Şuşa səmasında dalğalandı. Zəfər günü təkcə qələbə bayramı deyil, bu gün müstəqil Azərbaycanın gücünün, Ali Baş Komandan cənab İlham Əliyevin qətiyyətinin və xalqımızın sarsılmaz iradəsinin simvoludur. Bizim şanlı ordumuzun 44 günlük müharibəsi 21-ci əsrin müharibəsi. 44 günlük müharibənin hər bir günü zəfər günü. Hər gün biz qabağa gedik. Biz gəlmişik bura qalib kimi. Bütün azad edilmiş torpaqlarda Azərbaycan bayrağı dalğalanır. Bütün dünya bizim qələbəmizdən danışır. Dünyanın aparıcı media orqanları Azərbaycanın parlaq qələbəsi haqqında yazırlar, reportajlar hazırlayırlar. İndi analitik məqalələr dərc edilir, kitablar da yazılacaq. İkinci Qarabağ müharibəsi Azərbaycan dövlətinin tam zəfəri ilə nəticələndi. Bu tarixi hadisədir. Prezident kimi əziz xalqıma söz vermişdim. Əlimdən gələni edəcəyəm ki, biz ərazi bütövlüyümüzü bərpa edin. Gün gələcək, Azərbaycan bayrağı bugün hələ də işğal altında olan bütün torpaqlarda qaldırılacaq. Və bu gün gəldi. Bu günü bizə bəxş edən müzəffər silahlı qüvvələrimiz döyüş meydanında cəsarət, qəhrəmanlıq, fədakarlıq göstərərək düşməni bizim əzəli torpaqlarımızdan qovmuşdur. Bundan böyük xoşbəxtlik ola bilməz. Həm mənim üçün, həm Azərbaycan xalqı üçün, həm bütün dünya Azərbaycanlıları üçün. Azərbaycan xalqının çox əsrlik tarixində buna bənzər parlaq qələbə olmamışdır. Şuşa əməliyyatı, bütün digər 44 gün ərzində apardığımız hərbi əməliyyatlar, hərbiçilərimizin şücaəti bir qəhrəmanlıq dastanıdır. İşğal altında olan torpaqlar azad olunandan sonra orada qaldırılacaq Azərbaycan bayrağı azadlıq meydanına gətiriləcək və hərbi paradda göstəriləcək. Eşq olsun Azərbaycan ordusuna, yaşasın Azərbaycan!